Əziz insanlar, əziz Azərbaycanlılar, əziz mənim xalqım, mən sizə bunu məsləhət görürəm. Məsləhət görürəm ona görə ki, mənim yaşım çoxdur. Hər dəqiqə ölə bilərəm. Amma siz gələcəkdə sağlam, gümrah, ağıllı, təfəkkürlü olmağınızı istəyirsinizsə, boylu pxunlu olmaq istəyirsinizsə, gözəl və göyçək olmaq istəyirsinizsə, bu iyonlaşmış sudu alın. Biz daha qabağa getdik Avropadan. Biz onu butulkalardakı suya tökmədik. Biz onu ayrıca bir adam üçün 2 butulka bəs, balaca 30 qram. Bir adam bir ilinə 2 dənəsi ondan lazımdır. 4 manat 10 qəpik. İndi aptekdə 5-6 qəpik nə qoyurlar onu bilmirəm mən. Alın onu. Mən siz bilirsiniz ki, mən pul qazanmamışam. Allah mənim qabağıma pul da yazmayıb. Mən pul üçün demirəm. Mən bunu xalqıma tövsiyə edirəm ki, sağlam yaşasın. Mənim deyil bu da. Biləsiniz əziz insanlar. Mən özüm saf bir insanam. Mən elə şeylərə getmərəm. Mənə oradan Allah yazmayıb heç nə, qabağıma pul yazmayıb. Bilərsiniz siz birdən elə bilərsiniz ki, mən bu reklam eləyirəm ki, Rəşid müəllim yəqin burada gəlir. Xeyr. Açıq danışıram. Mən xalqıma xidmət edirəm. Yazıqdır bu xalq. Uşaqlar doğulurlar. Normal halda doğulmurlar. Uşaqlar çox gec dil açırlar. Baxın son illərdə 3-4 yaşı var hələ uşaq ana sözünü deyə bilmir. Bunların hamısının səbəbi yodun çatışmazlığıdır. Mən sizdən təvəkkül edirəm. Əziz insanlar, iyonlaşmış yodu qəbul eləyin. O nədir? 30 millilitrdə buraxılır. Bir ailəyə 5 adama, 6 adama bir ay bəs eləyir ona. Suyuna tök, iç. 1 litrinə 2 damcı. Bir sutkada adam 2 litre su içir. Yəni o onu bacarmasan da birdən 1 litr 2 litr yadından çıxdı içmədi. Heç olmasa sutkada 4 damcı bundan içməlisən ki, sağlam və gümrah olasan. Əziz insanlar, mən sizə bunu tövsiyə eləyirəm. Bu sizin sağlamlığınız üçün, inkişafınız üçün, beyninizin formalaşması üçün, beynin inkişafı üçün, bədənin inkişafı üçün, sağlam olmağınız üçün çox vacibdir. Siz bunun inanın 3 ay ardıcıllıkla bunu için, sonra göreceksiniz siz ne kadar değişmişsiniz. Siz elə bilirsiniz ki, insan səni kimidir və səni kim yaşayır. Yox, sən ayaq üstə yatırsan. Çox tənbəlik. Bu işi büyünə yox sabah eləyir, sabah yox bir gün elə. Bu siz çox qoçaq olacaqsınız. İnanın ki deyirəm, əgər mənim millətim bunu içsə 30 ildən, 40 ildən sonra ən böyük kəşflər bu Azərbaycanda olacaq. Mən buna əminəm. Çünki bizim günəşimiz var, günəşimiz var. Bizim kuxunamız çox genişdir. Hər cür çeşitli qidalarımız var. Ondan başqa hər cür vitamini, bütün vitaminlərdən olan bizim meyvə, meyvələrimiz var. Yəni bunu deməkdə məqsədim odur ki, mənim xalqım o necə çox qiymətli bir insan olsun. Bir şəxsiyyət olsun və boy puxun olsun, gözəl olsun, savadlı olsun, ağıllı olsun, təmkinli olsun. Bütün bunları nəzərə alaraq mən sizə bunu tövsiyə edirəm, əziz insanlar. Bunun əgər çatışmamazlığı varsa çox xəstəliklərə səbəb olacaq. Və bu iyonlaşmış yod sənin xəstələnməyinin qarşısını alacaq, səni xəstələnməyə qoymayacaqdır. Ona görə mən bunu çox həyəcanla danışıram. Həyəcanla danışıram ki, çoxları hələ anlamır, başa düşmür. Elə bilir ki, o doğrudan da yaşayır. Bu elə hesab edir ki, bu doğrudan da bu yaşayış budur və bunun kimi olmalıdır yaşayış. Bu belə deyil. Yaşayış belə deyil, səninki kimi. Tənbəl tənbəl yaşamaq deyil. Sənin yaşamağın mükəmməl olmalıdır, sağlam olmalıdır. Hər şeyi deyəndə tez başa düşməlisən. Şeiri tez əzbərləməlisən. Yəni hər şeyi anlamalısan sən. Onun üçün beynin formalaşmasında, inkişafında, miyelinləşməsində çox önəmi olan bax bu iyonlaşmış yodu. Təvəkkül eləyirəm. Bu yodu qəbul edin. Və gündə 2 litr su içəcəksənsə hər litrinə 2 damcı tök. İstəyirsən xörəyinə tök. İstəyirsən çayına tök. İstəyirsən qatığa tök iç. Necə istəyirsənsə Yəni hər gün bunu qəbul eləməlisən. Ezamiyyətə gedirsən. Balaca şeydir, cibinə qoy apar. 2 damcı əvvəlcədən iç, axşamda 2 damcısını iç, suyla yesin. Və bu sənin üçün çox önəmli bir həyat olacaqdır. Sənin həyatın dəyişəcək. Sənin orqanizman dəyişəcək yaxşılığa doğru, inkişafa doğru. Bunu eləyin.